Naxçıvanda yeni quraşdırılan reklam lövhəsi aşıb. Hadisə bu gün şəhərin Əziz Əliyev prospektində qeydə alınıb. Yeni quraşdırılan reklam lövhəsinin aşması nəticəsində 1963-cü il təvəllüdlü Naxçıvan şəhəri Tumbul kənd sakini Qafarova Zəmi ilə Həsən qızı xəsarət alıb. Onun vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Ceyhun Məmmədov, Əli Xudiyev, Aynur Qara, Apa TV